quruluş was ing, mübtəda was və bir söz ing. Bu yalnız təkdədir, cəmdə işlənir. Diqqətlə, sən də dinlə, harda gör işlənir. Bir xatirə varmı dünən, xüsusi bir anda. Dünən baş veribdi, yəni keçmiş zamanda. O xüsusi anda başqa hadisə, davamlı hərəkətdədir o hadisə olanda. Yəni dünən sən zəng edəndə yolda gəlirdim. Yesterday when you called me I was coming. Yaxud dünən yemək bişirəndə filmə baxırdım. Yesterday when I was cooking I was watching. Past continuous. Quruluş was ing, mübtəda was və bir söz ing. Bu yalnız təkdədir, cəmdə işlənir. Diqqətlə, sən də dinlə, harda gör işlənir.